Ötən gün Amerika Birləşmiş Ştatlarının Chicago'da keçirilən 1-ci Illinois Azərbaycan Kənd Təsərrüfatı Forumunun məqsədi həm Azərbaycanda, həm də Amerika Birləşmiş Ştatlarının nəhəng kənd təsərrüfatı ştatlarından biri olan Illinois ştatında fəaliyyət göstərən kənd təsərrüfatı üzrə sahibkarları bir araya gətirməklə tərəflər arasında aqrar sahədə əməkdaşlığın yaradılması, məhsuldarlığın artırılması ilə bağlı Amerika Birləşmiş Ştatları istehsalı olan texnologiyalarla, eləcə də kənd təsərrüfatının müxtəlif sahələrində tətbiq edilən yeni metodlarla tanışlıqda. Forum Azərbaycanın Kənd Təsərrüfatı Nazirliyi, ölkəmizin Amerika Birləşmiş Ştatlarındakı səfirliyi, Birləşmiş Ştatların Bakıdakı səfirliyi, Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyi, Illinois Ştatının Kənd Təsərrüfatı Departamenti, Azərbaycanda Amerika Ticaret Palatasının təşkilatçılığı ilə keçirilib. Azərbaycan Dövlət İnformasiya Agentliyi forumun əsas informasiya təminatçısıdır. Tədbirdə ölkəmizin Kənd Təsərrüfatı Naziri İnam Kərimovun rəhbərlik etdiyi və aparıcı kənd təsərrüfatı şirkətlərinin və aqrar tədqiqat qurumlarının daxil olduğu geniş tərkibli nümayəndə heyəti Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyi və Amerika Birləşmiş Ştatlarının aparıcı kənd təsərrüfatı şirkətləri, beynəlxalq maliyyə institutları və müvafiq akademik dairələrin təmsilçiləri iştirak ediblər. Amerika Birləşmiş Ştatları Azərbaycan Ticaret Palatasının icraçı direktoru Natiq Baxışov qonaqları salamlayıb, tədbirin təşkil edilməsində verdikləri dəstəyə görə forumun tərəfdaşlarına təşəkkürünü bildirib. Sonra Amerika Birləşmiş Ştatları Azərbaycan Ticaret Palatasının sədri Reza Vəziri iki ölkə arasında kənd təsərrüfatı sahəsində əməkdaşlıq üçün gözəl imkanlar olduğunu vurğulayaraq, forumun işgüzar dairələr arasında əlaqələrin inkişafına təkan verəcəyinə əminliyini ifadə edib. Illinois Ticaret Palatasının icraçı direktoru Laura Ortega ştatın iqtisadi imkanlarından və kənd təsərrüfatı sahəsində müqayisəli üstünlüklərdən danışıb. Azərbaycanlı sahibkarları kənd təsərrüfatı sahəsində Illinois-la sıx əməkdaşlığa dəvət edib. Azərbaycanın Kənd Təsərrüfatı Naziri İnam Kərimov ölkəmizdə iqtisadiyyatın şaxələndirilməsi istiqamətində həyata keçirilən islahatlardan danışaraq, kənd təsərrüfatının qeyri-neft sektorunun inkişafında böyük rola malik olduğunu qeyd edib. Nazir aqrar sahənin inkişafının ölkəmizdə prioritet olduğunu diqqətə çatdırıb. Kənd təsərrüfatının inkişafına dair dövlət dəstəyindən bu istiqamətdə aparılan islahatlardan söz açan İnam Kərimov, kənd təsərrüfatının bütün sahələrinə Azərbaycan Respublikasının prezidenti tərəfindən xüsusi diqqət və qayğı göstərildiyini vurğulayıb. Ölkəmizdə kənd təsərrüfatının inkişafı üzrə strateji yol xəritəsinin qəbul olunduğunu bildirən nazir aqrar sahənin inkişafının qlobal dayanıqlı inkişaf məqsədlərinə uyğun olduğunu vurğulayıb. O, Amerika Birləşmiş Ştatları tərəfi ilə kənd təsərrüfatı sahəsində əməkdaşlığın böyük potensiala malik olduğunu bildirərək, forumun iştirak edən şirkətlər üçün əlavə imkanlar yaradacağını deyib. Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyinin kənd təsərrüfatı sahəsində yeni tərəfdaşlıqlar üçün Azərbaycan hökuməti və işgüzar dairələrlə əməkdaşlığa hazır olduqlarını bildirib. Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı səfiri Elin Süleymanov ölkəmizin bir sıra kənd təsərrüfatı məhsulları istehsalı üzrə dünyada aparıcı rola malik olduğunu bildirərək, aqrar sahədə xarici sərmayələr üçün yaradılan əlverişli şəraitlərdən bəhs edib və Amerika Birləşmiş Ştatları şirkətlərini ölkəmizin bu sektoruna sərmayə yatırmağa dəvət edib. Növbəti sessiyalar çərçivəsində kənd təsərrüfatı sahəsində təhsil və bacarıqların artırılması, texniki peşə təhsilinin əhəmiyyəti, habelə agrobiznes sahəsində innovativ texnologiyaların və metodların tətbiqi, kənd təsərrüfatının dayanıqlı inkişaf problemləri, yeni suvarma üsulları və bu sahədə mövcud texnologiyalar barədə geniş müzakirələr aparılıb. Forumun sonunda iştirakçılar üçün ziyafət mərasimi təşkil edilib.